Tanışır Mahaçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Baş nazir Abdusəməd Həmidov Mahaçkalada Xəzər dənizi sahilində inşa olunan Olimpiya hazırlığı mərkəzinə baş çəkib. Onun fikrincə güləş, düzüdo, Yunan, Roma güləşi, boksla məşğul olan idmançılar eyni zamanda burada məşq etmək imkanına malik olacaqlar. Bundan əlavə Şimali Qafqaz Federal Dairəsinin idmançıları da məşq toplanışlarını burada keçirə bilərlər. Ərazidə uşaq yeniyetmə idman məktəbi də təşkil ediləcək. Yaxınlıqda Navalak rayonunun Navastroy, eləcə də Karaman və Sulak yaşayış məntəqələrində yaşayan uşaqlar təmənnasız müvafiq idman növlərinə yiyələnə biləcəklər. Bundan əlavə futbol meydançasının üzgüçlük hovuzunun tikintisi də nəzərdə tutulur. Bütün inşaat işlərini cari ilin sonuna başa çatdırmaq planlaşdırılır. Abdusəməd Əmidov aparılan inşaat işlərini yüksək dəyərləndirib. Baş nazir eləcə də Jurabli Elmi Sağlamlaşdırma Kompleksinin işi ilə tanışlıq əldə edib. Burada kardioloji, uroloji istiqamətləri üzrə yardım göstəriləcək. Ağır əməliyyatlardan sonra xəstələr reabilitasiya keçəcəklər. Müəyyən kvota az təminatlı vətəndaşlar üçün, məhdud imkanlı uşaqlar üçün nəzərdə tutulur. Onlar müvafiq yardımla təmənnasız təmin olunacaq. Elmi sağlamlaşdırma kompleksi cari il iyun ayının 15-dən ilk pasiyentləri qəbul edə biləcək. Abdusəməd Həmidov kompleksin təşkilatçısı, alim, riyaziyyat fizika elmləri doktoru Məhəmməd Məhəmmədova bu gərəkli reabilitasiya mərkəzinin təşkili üçün minnətdarlığını bildirib. Respublikanın Milli Siyasət Naziri Tatyana Qamaley, Dağıstan Respublika Hökuməti Sədrinin tapşırığı ilə Kizlər şəhərində fəaliyyət göstərən UNIST Uşaq Sağlamlaşdırma Düşərgəsinin yay sağlamlaşdırma mövsümünə hazırlığına diqqət yetirib. Müəssisə 2002-ci ildən fəaliyyət göstərir və hər il burada 400-dən 600-ədək uşaq istirahət edir, onlarla bacarıqlı pedaqoqlar məşğul olur. Talovka çayı sahilində Komsomolskaya qəsəbəsinin meşəlik zonasında yerləşən düşərgədə uşaqların təhlükəsizliyi təmini məsələlərinə xüsusi diqqət yetirilir. Qamaley hazırlıqlı pedagoji və tibbi personalın işə cəlb olunması gərəkli avadanlığın təminatı məsələləri ilə də maraqlanıb. Düşərgənin direktoruna gərəkli tövsiyələr verib. Ələl xüsus təmirlə ərazinin abadlaşdırılması ilə bağlı işləri vaxtında başa çatdırmağı məsləhət görüb. Respublika rəhbərinin fərmanına əsasən Aznav Radiyev, Respublika Hökuməti və rəhbəri müdiriyyətində mətbuat xidmətinin rəhbəri vəzifəsinə təyin olunub. Əvvəllər bu vəzifədə çalışan Tamara Çinyonnaya hazırda Respublika Hökuməti və rəhbərinin müdiriyyətində informasiya siyasəti üzrə idarəyə rəhbər seçilib. Dağıstanda 600 kilometrdən artıq federal yolların 70% təmir olunacaq. Ötən il gedişində onların 60% normal vəziyyətə gətirilmişdi. Obyektlərdə yolların üst örtüyü təmir edilmiş, körpü keçidləri və s. qaydaya salınmışdı ki, bu da avtomobil nəqliyyatının təhlükəsiz hərəkətinə təsir göstərir. Təmir işlərinin ümumi dəyəri 4,8 milyard rubl müəyyən edilib. 2017-ci ildə Rosavtodor Dağıstan ərazisində yeni 4 infrastruktur layihəni tətbiq etməyi planlaşdırır. Ötən şənbə günü Dərbənd rayonunun Çinar kəndində kənd gəncləri forumu keçib. Gənclərin kənd ərazilərinin inkişafına cəlbi məqsədi ilə keçirilən tədbirdə müxtəlif bələdiyyələrdən 100-ə yaxın adam iştirak edib. Forum çərçivəsində müxtəlif mövzularda seminarlar keçib, fleşmob təşkil edilib, konsert proqramı nümayiş etdirilib. Rospotrebnadzor İdarəsinin yaydığı məlumata əsasən Respublikada VIÇ infeksiyasına yoluxmuş 1672 xəstə qeydiyyatdadır. Əvvəllər 18-29 yaş qrupu arasında xəstələrə daha çox rast gəlindiyi halda son illər daha çox 39-49 yaş qrupu arasında xəstələrin sayı artır. 1989-cu ildə monitoring yer edildikdən sonra Respublikada 2700 nəfər VIÇ infeksiyasına yoluxanlar qeydə alınıb. Onlardan 818 nəfər müxtəlif səbəblər üzündən vəfat edib. İlk növbədə cinsi əlaqə vasitəsilə xəstəliyə yoluxulur. Bu xəstələrin 71%-ni təşkil edir. 16,6% istifadə edilmiş iynə vasitəsilə narkotiklərin yer edildiyi nəticəsində xəstəliyə yoluxur. Dağıstanda qadınlar öz həyat yoldaşları vasitəsilə infeksiyaya yoluxur və hamiləliklə əlaqədar müayinə zamanı bu aşkar edilir.
Dağıstanda keçən voleybol festivalında Respublika rəhbəri Ramazan Abdullətipov da iştirak edib. Məktəblərin, ali və orta peşə təhsili müəssisələrinin, nazirlik və idarələrin 112 komandası tərkibində minə yaxın idmançı çıxış edib. İdman bayramını açan Respublika rəhbəri giriş sözündə vurğulayıb ki, Dağıstanın voleybol komandası Rusiya birinciliyində uğurlar qazanaraq ölkənin 24 ən yaxşı komandası siyasına daxildir. Dağıstan Dövlət Universitetinin komandası isə Rusiyanın ali təhsil müəssisələri arasında fərqlənərək ölkəni dünya çempionatında təmsil etmək hüququ qazanıb. Voleybol festivalı gedişində dövlət mükafatları da təqdim olunub. Respublika Uşaq və Yeniyetmələr İdman Məktəbinin direktoru Aleksandr Markarov, veteranlar arasında voleybol üzrə Dağıstan yığma komandasının kapitanı Qaziyev Asxabov, Voleybol Federasiyasının prezidenti Timirxan Timirxanov Dağıstan Respublikasında bədən tərbiyəsi və idman sahəsində xidmətə görə medalı ilə təltif olunmuşlar. Siz xəbərlər buraxılışını dinlədiniz.